Elmdə uğur əldə etmək üçün maddi-texniki bazanın olması vacibdir. Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov Analitik Kimya Kafedrasının yaradılmasının 80 illik yübileyinə həsr edilmiş konferansda belə deyib, bildirib ki, universitet bu istiqamətdə bir sıra islahatlar həyata keçirib. Müasir dövrdə yaxşı mütəxəssis olmaq üçün nəzəri biliklər kifayət deyil. Uğurun yolu praktik biliklərdən keçir. Qarşıya qoyulan tələbdə gərək elmi tədqiqat işi, bu tipli araşdırmalar aparılsın. Mən bakalavr səviyyəsindən analitik kimya kafedrasında müxtəlif laboratoriya işləri görmüşəm. Başqa ölkələrlə, Avropa ilə, Amerika universitetləri ilə müqayisə etdikdə o dərəcədə şərait yoxdur, yəni cihazlar baxımından. Bakı Dövlət Universitetinin laboratoriyaları müasir tələblərə cavab versə də, bu istiqamətdə görüləsi çox iş var. Bizdə elə cihazlar var, difraktometr, deyək ki, mikroskoplarımız var ki, hər biri 1 milyon yarım qiymətə malikdir. 20 il bundan qabaq 1 milyon yarım mikroskopa heç kim pul verə bilməzdi. Ancaq indi adi mikroskopa 1 milyon yarım pul verə bilir. Bunun bir hissəsi əlbəttə dövlətimiz tərəfindən ödənilir. Bir hissəsi də beynəlxalq proqram və qrant layihələri hesabına ödənilir. Universitet müxtəlif proqram və qrant layihələrindən əldə etdiyi gəlirin böyük hissəsini maddi-texniki bazanın gücləndirilməsinə yönəldir. Laboratoriya 30-a yaxın müasir avadanlıqlarla təchiz edilib. Tələbələr burada nəzəri tərəfdən öyrəndikləri biliklərini həm də praktik tərəfdən təkmilləşdirə bilirlər. Bu sahədə tələbə mübadiləsinə də böyük önəm verilir. Bugün 80 illiyini qeyd edən Analitik Kimya Kafedrasının uğurları xarici mətbuatın da diqqətindən kənar qalmır. Görülən bu edilmişlərin nəticələri hal-hazırda daha nüfuzlu jurnallarda dərc edilir. Ki, impact faktoru yüksək olan, 12 olan məsələn jurnalda bir il Bakı Dövlət Universitetinin məqaləsi dərc edilmişdir. Bu da ki, Bakı Dövlət Universitetinin xaricə tanınmasıdır. Bugün Bakı Dövlət Universitetində Analitik Kimya Kafedrasının 80 illik yübileyinə həsr edilmiş Koordinasiyon Birləşmələr Kimyası adlı 6-cı Respublika Konferansı keçirildi. Bildirildi ki, kafedra ölkəmizdə kimya elminin inkişafında böyük rol oynayır. Gənc alim və mütəxəssislərin yetişməsi, araşdırmaların aparılması üçün lazımı şərait yaradılır. Tədbir iştirakçıları həm də kafedranın tarixini əks etdirən fotolara baxdılar. Sədaqət Süleymanova, Ceyhun Mustafayev, Lider TV.